Ukraynanın Xarici İşlər Naziri Dimitri Kuleba və Avropa İttifaqının Xarici İşlər və Təhlükəsizlik Siyasəti üzrə Ali Nümayəndəsi Josep Borrell Rusiyaya qarşı yeni sanksiyalarla bağlı mövqələri razılaşdırıblar. Bununla bağlı Kuleba özünün Twitter hesabında məlumat paylaşıb. O, Josep Borrell ile telefonla danışdıqlarını bildirib. Ukrayna ve Avropa İttifaqı, Yaxın Şərq, Afrika ve Asiyaya kömək məqsədiyle taxıl dəhlizinin gələcək fəaliyyətini təmin etməkdə qərarlıdır. Rusiyaya qarşı yeni sanksiyalar, Ukraynaya qarşı silah tədarükü ilə bağlı mövqələri razılaşdırdıq. Balkan yarımadasındakı təhlükəsizlik vəziyyətini müzakirə etdik deyə Dimitri Kuleba bildirib.